Evdə müalicə olunan koronavirus xəstələri ilə bağlı yeni qaydalar tərtib olunub. Qaydalara görə müşahidə müddətində evi tərk etmək və ziyarətçi qəbul etmək qəti qadağan olunur. Bu prosesə xüsusi mobil tətbiq vasitəsilə nəzarət edilir. Bunun üçün müalicə olunan şəxs mobil tətbiq yükləməlidir. Müşahidəsi evdə aparılan xəstələr sağalana qədər onların sağlamlıq vəziyyəti ailə və ya sahə həkimi tərəfindən nəzarətdə saxlanılacaq. Xəstə tibb işçisinin müraciəti zamanı dürüst məlumatlar verməli və həkim məsləhətlərinə ciddi riayət etməlidir. Xəstə tibbi məsləhətə ehtiyac yarandığı təqdirdə ailə və ya sahə həkiminə müraciət etməlidir. Həmçinin təqdim edilən təlimata uyğun şəxsi gigiyena qaydalarına ciddi riayət edilməli, olduğu yerdə asılı olmayaraq tibbi maska taxılmalıdır. Evdə müşahidə edilməyə dair iltizam sənədinə əsasən karantin rejimini pozan şəxslər inzibati xətalar və cinayət məcəllələrində nəzərdə tutulmuş qaydada məsuliyyətə cəlb olunacaqlar.